Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Əliyeva Aminə Fəstədiz mərkəzinin müəllimiyəm. Bu gün sizinlə Hüseynqulu Sarapski xatirələri mətn haqqında danışacağıq. Orfoqrafiya qaydalarına keçsək, sözlərin düzgün yazılış qaydası deməkdir. Şəxsiyyət sözü 2 y ilə yazılır. Bəzəyyət sözü eyni ilə 2 y ilə yazılır. Faciə sözü də iə birləşməsi formasında yazılır. Orfeypiya qaydalarına keçsə isə Sözün tələffüz forması, yəni alqış layanda sözü al qış liyamda deyə tələffüz olunur. Və yadından sözü isə yadından deyə tələffüz olunur. Yadınla, yəni dan və lalə bu birləşmələr ikisində nailə non ilə tələffüz olun, məharətlə sözdə, məharətlə. məharətn. Və keçəy əsas suallara. Ümumiyyətlə mətni oxumusunuz, yəqin ki, nədən bəhs olunur? Teatrdan bəhs olunur. Və belə deyək, aktyor öz rolunu bəyənmir. Ərəbilinski ona verilən rolu belə deyə bəyənmir və ona iradını bildirir. Ki, yəni mənfi rolu necə mənə rəva bilirsən? Hətta bax bu sözləri deyir. Və necə düşünürsünüz? Aktyor ancaq müsbət roldu oynamaaldımı? Yəni hər öz fikrini yaza bilər. Mənim fikrimcə xeyr, bütün rolları oynasa daha uğurlu alınar və öz bacarığını bütün rollarda göstərmiş olar. Yəni bu mənim düşüncələrimdir, belədir. Və Ərəblinski bu fədakarlığı nə ilə bağlıdır? O qadın obrazlarında qadın rolunu özü alırdı, bığına saqqalına xəmir yapışdırırdı və bu da çox zülmü idi. Ancaq nə üçün qatlaşırdı bu zülmə, üzülmə? İstəyir ki, teatr həm hər zaman inkişaf eləsin, ölkə inkişaf etmiş olsun, yəni mədəniyyətimiz sönməsin. Bax belə. Baxmayaraq ki, qadın rolları, yəni qadınların özlərinin iştiraki çox çətindir, ancaq çalışırlar ki, bunu yerinə yetirə bilsinlər. Mətnində hansı abzas yerində deyil? Diqqətlə baxsaq görərsiz ki, bax bu hissə 1-ci gəlməlidir. Yəni yuxarı getməlidir və yuxarıdakı hissə aşağı gəlməlidir. Ardıcılığa görə də və mənasına görə də özünüz tuta biləcəksiniz. Və mətndə əsas faktlar, əsas fikri müəyyənləşdirin. Faktlar çoxdur. Bir şey, bir çox şeylər öyrənilir ki, Ağaməhəmməd Şahqəca fədicəsinin müəllifi Abdurrahim Bey Hakverdiyev olmuşdu. Sarapski 1939-cu ildə Ərəblinsk haqqında xatirələr belə deyək, əsərini yazmışdı. Qadınların bu dövrdəki teatrda belə də iştirak etməməyi, nə qədər qadağaların qoyulmağa bax bu haqqda öyrənirik. Eyniylə kişi aktyorların qadın obrazına girərkə nə qədər əziyyət çəkdiyini öyrənirik. Şah Qacar obrazını Ərəblinskin canlandırmaqını öyrənirik. Və 3-cü tapşırığa baxsak, hansı sualın cavabı mətndə yoxdur? Sarapski nə zaman Tiflisə gəlmişdir? Bəli, bu haqqında bir məlumat yoxdur. Hakverdiyev Qacar obrazını yaradarkı hansı aktyor nəzərdə tutub əsər yazmışdı? Bu sualın cavabı var. Ərəblinskidən bəhs olunur və Ərəblinski Hakverdiyevə hansı səbəbindən incidir? Belə deyək, ona bu rolu verməyindən incidir ki, nə üçün mənə bu rolu verə bilməsə. 4-cü tapşırıq. Sizcə Ərəblinski niyə əsərdə qadın obrazının olmamasına sevinir? Çünki dediyim kimi qadının obrazı olduqda xəmirə onlar bıqsaq qallarına yapışdırırlar və sonra yub təmizləyə bilmirlər, əziyyət olur. Hətta deyək ki, özü özün belə söyür ki, bir daha ə, qəbul etməyəcəm bunu. Yəni çox çətini ilə təmizləyirlər deyə ona görə istilə ki qadın obrazlar az olsun. Keçən növbəti tapşırığam Və 5-ci tapşırıqda fikirləri fərqli olan iki dostdur. Siz özünüz bu haqqda oxuyarsınız, amma mənim fikrimcə bu tərəfin fikirlərini daha çox bəyənirəm. Yəni deyir ki, amma mən hesab edirəm ki, aktyor hansır olda çıxış etməsinə asılı olmayaraq, o öz obrazını, o obrazı daha düzgün canlandırmalıdır və əgər həqiqətən bütün obrazların öhdəsindən gəlirsə, əsl aktyor adına belə deyə layiq gələ bilər, layiqdir. Yəni öz məharətini göstərir də, belə deyək ki, gör hər şeyin deməli öhdəsindən gələ bilir. Keçək növbəti tapşırıqlarımıza. Talan sözünün sinonimini tapın. Təlat ümumiyyətlə istedad mənasını verir. Yəni bir insanın bacarıqlı olması, xüsusi bir istedadlarının olması mənasını verir. İstedad deyə qeyd etmək olar. Keçək 7-ci tapşırığa. Quruluş və rol sözlərinin leksik mənasını və cümlədə işlətməyə leksik mənalar bir quruluş bir üsul mənasını verir. Yəni təşəkkül forması deməkdir. Yəni bir şeyin quruluş üsulu, quruluş formasından bəhs olunur. Rol isə bildiyimiz kimi, yəni artistin səhnədə təmsil etdiyi surət mənasını verir. Cümlələrdə də özünüz rahatlıqla istifadə edə bilərsiniz, deyə bilərsiz ki, yeni teatrın quruluşu hamının xoşuna gəldi rol da deyə bilərik ki, tamaşaalıq teatrın inkişafında bir çox məşhur şəxslərin rolu olmuşdur. Bax bu tip cümlələr və daha gözəl cümlələrlə işlədə bilərsiz. Keçid Allah 8-ci tapşırığa. Mətndə mütəərzədə verilmiş nöqtələri yerinə yaxın mənalı sözlər tapmalıyıq ki, cümlənin mənasına xələl gəlməsin. Gəlin baxaq. Əbdülrəhim bəy özünə məxsus bir nəvazişlə Hüseyni ruhlandırmaq istədi ruhlandırmaq nədir, həvəsləndirmək, ürəkləndirmək. Bax bu mənada işlənə bilər. Keçək növbəti. Hakverdiyev Tiflisə Tiflisdən yenicə gəlmişdi. Yəni indicə gəlmişdi, təzəcə gəlmişdi. Deyə sözlər qoya bilərik və Ərəblinskiy ilə bir yerdə onun yanına İslamiyə mehmanxanasına getdik. Mehmanxana bildiyiniz kimi indiki oteldir, ancaq o dövr üçün Yəni qonaqların qaldığı bir otaq ev mənasını verir. Qonaq evi deyə o mənada işlədə bilərik. Keçəy növbəti tapşırığımızda mətində çərçivəyə alınmış nitiketetinin hansı növünə aid olduğunu tapmalıyıq. Ümumiyyətlə nitiketetlər haqqında danışmaq istəyirəm ki, nitiketetlərin növləri çoxdur. Müraciət etiketi var görüşmək etiketi var, alqışlar var, qarışıqlar var və təbrik etiketləri var. Əgər diqqətlə baxsaq, görürsüz ki, burada təbrik edir. Uşaqlar gözünüz aydın olsun, yəni bu təbrik edir. Təbrik edirəm deyə bilər uşaqlar, təbrik edirəm və yaxud da ümumiyyətlə bu tip etiketlərə mübarək deyim. Ay, üzr istəyirəm. Mübarək olsun. Bax bunlar. Bax bunlar aiddir və eyniylə burada da gözünüz aydın təbrik etiket et olduğu üçün digər sözləri yaza bilərik. Və tapşırığımızı yerinə yetirək. Tapşırıda görürsüz iki cümlə verib. Təzə paltarın, yəni birinin təzə paltarı görünə nə deyilir? Təzə paltarın mübarəkdir. Mübarək olsun. Bu sözləri yaza bilərik. Və yaxud da ikinci cümləyə baxsaq Teatr tamaşası uğurla alındı deyiblə gözünüz aydın. Təbrik edirəm. Teatr tamaşanız uğurla alındı. Bax bu tip nitq etiketlərini yaza bilərsiz. Keçək 10-cu tapşırığa. Mətnəkdəki əlavə işlənən cümlələri seçib yazın. Cümlələri təhlil edərək əlavələrin hansı üzvə aid olduğunu müəyyənləşdirin. Və hansı əlavələr cümlə üzvlərinə aid deyil. Gəlin baxaq. <laughs> Sən aktyorsan, zəhmət çəkib məşq edəsən, Ağa Məhəmmədin rolunu da məharətlə oynayarsan və xalq səni böyük aktyoru alqışlayanda hamsı yadından çıxar. Nə edər yadından çıxar? Nə yadından çıxar? Hamısı. Nə zaman yadından çıxar? Xalq səni böyük aktyoru alqışlayanda birlikdə nə zaman sualına verib zaman zərfliyi o olur. Və diqqətlə baxsaq Əlavənin əlavə yəni böyük aktyor alqışlayanda hissəsidir. Əlavə özü də bir söz birləşməsi formasındadır və söz birləşməsinin də əsas tərəfi hər zaman sonuncu olan sağdan belə deyək birinci olan sayılır. Yəni bu hissə əsas tərəfdir. Bu hissə isə aslı tərəfdir. Böyük aktyor. Və böyük aktyor sözü səni sözünü izah etdiyi üçün bizə bilərik ki, ancaq aslı tərəf aslı tərəf e, belə deyək, sənin sözünün əlavəsi ola bilər. Yəni birlikdə bunlar sənin sözünün əlavəsi ola bilmir, yalnız və yalnız aslı həmin bu cümlə üzünün əlavəsi ola biləyən aslı tərəf. Yəqin ki, fikrimi aydın çatdıra bildim. Keçən növbətdə tapşırığa daha doğru növbətə cümləyə Mən o rolu sənin talentini, aktyor sənətkarlığını gözümün qabağına gətirib yazmışam, nə etmişəm yazmışam ki, mən nəyi rolu, hansı rolu, o rolu. Necə yazmışam? Sənin talentini, aktyorluq, sənətkarlığını gözümün qabağına gətirib. Birliktə cümlə zəifliyi olur və eyniylə burda da deyə bilmərik ki, əlavə cümlə üzvünə aiddir. Talent sözünün belə deyə əlavəsi olduğu üçün aktyor sənətkarlığı ona görə yalnız aktyor sənətkarlığı sözü talent sözünə aid olduğu üçün eyniylə bunu da aslı tərəf götürürük və söz birləşməsinin aslı tərəfi həmin bu talentlı sözü, yəni cümlə üzvünün məə əlavəsi sayılır. Birliktə sayılmadığı üçün biz buna deyə bilmərik ki, bu belə deyək, aktyor sənətkarlığının gözümün qabağına gətirib sözü, sənin talentinin sözünün əlavəsidir. Biz bunu deyə bilmərik. Yalnız və yalnız aktyor sənətkarlığı sözü talent sözünün əlavəsi olur. Keçəy növbətə cümləyə Aha, Ərəblinski ilə bir yerdə onun yanına İslamiyə mehmanxanasına getdik, nə etdik? Getdik. Hara getdik? Onun yanına, yer zərflidir, bir yerdə cümlə özülür. İslamiyə mehmanxanasına. Və burada da İslamiyə mehmanxanası sözü, yəni onun yanına sözünün əlavəsi ola bilər. Yəni burada əlavə cümlə özünə aid ola bilər. Keçin növbətə cümləyə. Ağaməhəmməd Şah Qacar əsərinin Tarixi faciəsinin tamaşasının tamaşasının icazəsini almışam. Və təhlil edəndə nə etmişəm? almışam. Nəyi nəyin icazəsini almışam? Yəni nəyi almışam mən? Ağaməhəmməd Şah Qacar əsərinin, yəni tarixi faciəsinin tamaşasının icazəsini. Görürsünüz birlikdə tamamlıq olur. Biz burada axı deyə bilmək bu boyda əgər tamamlıq varsa deyə bilmək ki, əlavə cümlə özünə aiddir. Burada da eyni ilə əlavə cümlə özünə aid deyil, çünki əsəri sözünə, yəni Ağaməhəmməd Şah Qacar əsəri sözünə yalnız tarixi faciə sözü aiddir. Eyni ilə icazəsi sözünü əsas tərəf götürsək, digər hissə olacağı aslı, deməli yenə də əlavənin aslı tərəfi cümlə özünə aiddir və yazdığım da ki hansı təbii ki təyindir. Keçən növbədə tapşırığımıza 11-ci tapşırığa baxırıq. Aşağıdakı cümlələrdə əlavələrin hansı cümlə özünə aid olduğuna baxacağıq. Deməli diqqətlə cümlələri oxuyuruq. Balaca İsmail əlini dağlara uzadıb, Aləmşah bəyiminin soruşdu. Ana, oraya O uca dağlara çıxsam hara görünür? Oraya gördüyünüz kimi yer zərflidir. Hara o uca dağlara. Eyni ilə burada da yer zərflidir və hansı nə ilə ifadə olunub deyəndə, yəni ora sözü sözün cümlə üzünün özü zərftir, yer zərfidir. Uca dağlara isə isimdir, nitq hissəsi kimi. Alp Aruz dedi: "Ağam qazan, kəfər ölkəsinə, Gürcüstan sərhədinə gedirsən. Ev eşeyini ev eşeyinin üstündə kimi qoyursan. Yəni hara gedirsən, kəfər ölkəsinə, hara gedirsən, Gürcüstan sərhədinə birlikdə bir cümlə özv olurlar. Və gördüyünüz kimi biz bunu mürəkkəb add demirik." söz birləşməsi şəklindədir. 2-ci növ təyin söz birləşmesidir. İsmi birləşmələrlə ifadə olunub. Qaraca çoban iki qardaşını, Qaban gücü və Dəmir gücü yanına alıb ağlın qapısını bəlk etdi. Nə etdi bəlk etdi? Kim Qaraca çoban? Yəni necə bəlk etdi? Daha doğrusu nəyi bəlk etdi? Ağlın qapısını. Ağlın qapısının nə formada bərkdir? İki qardaşını qaban gücü və dəmir gücü yanını alıb ib ib ub feili bağlamadı. Gördünüz kimi tərz bildirir. Ona görə birlikdə cümlədə zərfli yol olurlar. Və birinci tərəf iki qardaşının ismi birləşməsi də, ikinci tərəf əlavə feilə bağlama ilə ifadə olunub. Ramiz Vahid oğlu şair Əlağa Vahidin oğlu atası haqqında deyir. Eyniylə burdur ki Ramiz Vahidovlu kim? Əlağa Vahidin oğlu, şair sözü. Hansı Əlağa Vahidin oğlu, şair Əlağa Vahidin olur təyin. Və eyni ilə burada da isimlə ifadə olunmuşdur, cümlənin mübtədası olmuşdur. Və növbəti cümlə. Atamın çox kitabları çapdan çıxmışdı, lakin 1916-cı ildə Urucov qardaşları məktəbəsində çapdan çıxan ilk kitabı, tamahın nəticəsi kitabını unda bilmədi, nə edit unda bilmədi, nəy unda bilmədi. Tamahın nəticəsi kitabını nəy unda bilmədi? Kitabı təhlil edir. Hansı kitabı? 1916-cı ildə Orocov qardaşları mətbəəsində çapdan çıxan hansı kitabı, ilk kitabı? ayray ötəyinlərdir və tamaha nəticəsi kitabı kitabı sözünün əlavəsi sayılır. Hansı cümlələrdə durğu işarələrinin işlənmə qaydası düzgün əməl olunmayıb? İlk öncə elə bu belə deyə nümunədə də görünür ki, bu dialoqdan bəhs olunursa hər zaman tiredə qoyulur və burada bir cümlə də var ki, diqqət etsəniz, gəlin buranı silim və görək görün ki, Qaban, güc və dəmirgü sözləri arasında və bağlayıcısı var və biz demişik ki, vergülsüz işlənən bağlayıcılar və və ilədir. Yəni və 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 ilə bağlayıcı işlərində heç bir durğu işarəsi istifadə olunmur. Burada əlbəttə ki, yanlışlıq var. Keçək növbəti tapşırığa. Aşağıdakı mətndə əlavələri müəyyənləşdirib durğu işarələrini yazın. Deməli, diqqətlə oxuyaq və əsas durğu işarəsi başdır. Məsələn, Hacı Zeynalabdin Teatrında Nizamat Mərif Cəmiyyətinin dram heyəti tərəfindən şənbə günü tire qoyula bilər, yəni də işlənə bilər, ancaq tire də qoyula bilər. Çünki bilirsiniz ki, əlavələr yə, yəni sözü ilə işlənir, hansı ki, ondan sonra ondan öncə vergül qoyulmalıdır və yoxsa tire ilə işlənir. Yanvarın 25-də Misalman səhnəsində ilk opera eyni ilə burada da tire qoyuruq. Eyni ilə dediyim kimi yəni sözü də yaza bilərik. Özündən əvvəl vergül, sonra isə iki nöqtə. Təmaşaya qoyulacaq. Keçək növbəti cümləyə. İlk tamaşada baş rolu, məcrun rolunu Görürsünüz, izadət baş rolu, yəni və ya da tri məcrun rolunu Sara Briski, Leyli rolunu xananda Əbdülrəhman Fərazov ifa edildi. Və növbəti cümlə. Bu şəxs Hakverdiyev, Azərbaycanın tanınmış yazçısı və dramaturqu, operamızın ilk dirjori idi. Bu şəxs Abdurrahimbey Hakverdiyev, yəni və ya hətta tire, Azərbaycanın tanınmış yazıçısı və dramaturqu, operamızın ilk dirjori idi. Bu qədər və sizcə tamaşadan sonra dostlar və tamaşaçılar hansı nitq etiketindən istifadə edəcəklər? E, tamaşadan sonra ola bilər bu gözəl tamaşa münasibəti ilə bir-birlərini təbrik edə bilərlər. Təbrik edirəm, çox gözəl tamaşa idi. Yəni ayrılıb sağollaşanda belə sağollaşma etiketi dəyə bilərlər. Yəni bu etiketlərdən istifadə edə bilərlər. Bu günlü bu qədər əziz izləyicilər. Ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə 055 527 25 99 nömrəsi ilə. Əgər ödənişsiz suallarla maraqlanmaq istəsənsiz, Fəssizsiz mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Hələlik